Könlümün sevgili məhbubu mənim, vətənimdir, vətənimdir, vətənim. Vətənim verdi mənə nanı nəmək, vətəni məncə unutmaq nə demək? Anadır hər kişiyə öz vətəni, bəsləyib sinəsi üstündə onu. Südüdür ki dolanıb qanım olub, o mənim sevgili cananım olub. Saxlaram gözlərim üstə onu mən, ölərəm əldən əgər getsə vətən, vətənin neməti nisyan olmaz, naxələflər ona qurban olmaz. Vətən əcdadımızın mədfənidir, vətən övladımızın məskənidir. Vətəni sevməyən insan olmaz, olsa da o şəxsdə vicdan olmaz. Thank you.